Süleyman Hüseynovun işinə xitam verildi. Bu barədə Baş Prokurorluq məlumat yayıb. Prezident İlham Əliyev hər zaman olduğu kimi ədalət və humanizm prinsiplərini önə çəkərək həmin müraciətləri nəzərə almış və cinayət işi üzrə araşdırmanın obyektiv aparılması, ədalətli və humanist qərarlar qəbul olunması üçün qanunla nəzərdə tutulmuş bütün zəruri tədbirlərin görülməsini Baş Prokurorluğa tövsiyə edib. Prezidentin tövsiyəsinə uyğun olaraq Baş Prokurorluq tərəfindən istintaq orqanına Mehman Hüseynov barəsində hazırda istintaq olunan cinayət işi üzrə müvafiq tapşırıqlar verilib. İstintaq orqanı tərəfindən Mehman Hüseynovun gənc olduğu, cəza çəkdiyi müddət insan məsuliyyətinə cəlb edilmədiyini, istintaq olunma yoluna qədəm qoyduğu, ailəsində qayğıya ehtiyac olan yaşlı və tək yaşayan atası olduğunu, törətdiyi cinayətin az ağır cinayətlər kateqoriyasına aid olmaqla, hazırda onun əməlini və şəxsiyyətini cəmiyyət üçün təhlükəli olmadığı nəzərə alınaraq Mehman Hüseynov barəsində cinayət işinin icrasına xitam verilib. Mehman Hüseynov hazırda hər hansı aclıq aksiyası keçirmir. Saxlama şəraiti normal olmaqla bununla bağlı şikayət və tələbi yoxdur. Baş Prokurorluq şəxsi mənafe və siyasi məqsədlər naminə Mehman Hüseynovun ətrafında süni ajitaj yaratmaq cəhd edənlərə, eyni zamanda Mehman Hüseynov haqqında həqiqətə uyğun olmayan məlumat yayan kütləvi informasiya vasitələrinin redaksiyalarına xəbərdarlıq edərək bildirir ki, ölkəmizdə bərqərar olmuş sabitliyin və əminəmalığın pozulmasına yönələn istənilən qanunazid hərəkətin qarşısını qanunun aliliyini təmin etməklə qətiyyətlə alınacaq.